Çevreni çirkləndirən vətəndaşın reaksiyasını gördünüz. Çevre çirklidir, bu səbəbdən mən də çirklədirəm. Bu məntiq məncə sorğulanmalıdır. Hər şeydən əvvəl fikrimcə maarifləndirilmə işləri aparılmalıdır. İllər əvvəl də bunu bölüşmüşdüm. Məktəblər, universitetlərlə işlər görülməlidir bu istiqamətdə. Təlimlər keçirilməlidir, seminarlar keçirilməlidir. Bu onlayn da ola bilər, real səviyyədə də ola bilər. Və dünyada inkişaf etmiş ölkələr var da, Finlandiyadır, İsveçdir, Norveç, Danimarka təcrübəsi də fikrimcə bu mövzuda uğurlu model kimi istifadə oluna bilər.